Ayfəniz Əliyeva. Mənim oğlum dünənləri Sentral Xəstəxananın psixi şöbəsindən etap olundu bura. Sağ olsun Bakı şəhər baş prokuroru İlqar Abbasov, sağ olsun cənab Zakir Qaralov, sağ olsun Tariyel Qurbanov. Mən onlara çox təşəkkür edirəm. Və üzümü tuturam yenə də Səhiyyə Nazirliyinin naziri cənab Oktay Şirəliyevə. Oktay Şirəliyev, xahiş edirəm həkimlərinizə, xahiş edirəm bu işçilərinizə göstəriş verəsiniz, ekspertiziya həkimlərinizə göstəriş verəsiniz ki, düzgün rəy verilsin. 11-7 ay 2019-cu ildə burada mənim oğluma iki həkim, 4-cü korpusun həkimləri gediblər, rəy veriblər. Halbuki onlar ekspert deyillər. Mənim uşağıma qoyublar 22-ci maddəni. Halbuki mənim oğlum 2016-cı ildən debillik, kəm ağıllıq və orta impesillik, mənim oğlumda olmayan xəstəlik yoxdur. 2016-cı ildən də bu tərəfə buranın həkimi mənim uşağımı daha da ağırlaşdırdı. İndi mənim uşağım 8 aydır istintaqın altındadır. Daha ağırlaşıb 23 iyulda özünü daha bir daha kəsib. Orada amma həkimlər göstərir ki, güya mənim oğlumda köhnə kəsiklər olub. Halbuki hadisə günü Sabınçı rayon xəstəxanasında mənim oğluma 21-1 üstəlik elədilər, 35 dənə tikiş vurmuşdular istintaq vaxtı. Sizdən gördünüz. Var, orada. Necə Səhiyyə Nazirliyinin həkimləri deyə bilər ki, biz Ozal Əliyevi baxış elədik, Ozal Əliyevdə köhnə xəsarətlər var idi. Hələ cinayət hadisəsi günü özünü kəsib 35 tikiş qoyulduğu bəs deyilmiş kimi, 23 iyun 2019-cu ildə saxlandığı yerdə o özünü boğazdan tutmuş, qarnına kimi təzədən kəsib. Bəs o Sabınçı rayon xəstəxanasında 35 tikiş vurulan vaxtı, buna epikriz verilibmi? Epikriz verilib, yəqin ki, cinayət işinin içindədir, bəli. Bəs niyə görə deyirlər ki, köhnədir? Çünki yəqin ki, bura verilməyib də. Elə mən də onun üçün çıxmışam da. Mən də onun üçün çıxmışam ki, ekipiniz bəs ekspert yoxlamayıb ki, bu uşaqda 35 dənə tikiş var. Ekspert yoxlamayıb ki, bu uşaq nə vəziyyətdədir. Şəkilləri var, videoları var. Mən sizə təqdim edəcəm. Hər yerdə işıqlandırılsın. Bütün dünya baxsın ki, bizim müstəntiqlər nətər müstəntiqdirlər. Nəyə görə? Oktay Şirəliyev, mən sizin həkimlərinizin dərdini çəkim, yoxsa mən prokurorluğun müstəntiqlərinin dərdini çəkim ki, gedib səhv məruz eləyirlər. Onları da pis vəziyyətdə qoyurlar. Necə mən bir ağrı, iki ağrı bilmişəm. Hələ bir ağrı heç ağrı bilərdim da. Belə də ki, demirlər, 2 bıçaq, 4 bıçaq, lap 8 bıçaqdır, 10 bıçaqdır. O bıçaqların birinin üstündə mənim oğlumun izini gətirin, verin. Gətirin, təqdim edin mənim uşağımın əlisi. Əlisi yoxdur. Xeyr, əlisi yoxdur orada. İsmail, çünki orada İsmailin əlisi olduğuna görə, həmin bıçaqlar yüyülüb, verilib mağazinə. Yerdə tərtəmiz, cinayət hadisəsi olan yerdə tərtəmiz yüyülübdür. Bəs prokuror demirmi ki, bu hadisə zamanı baş verən hadisədə bıçaq hadisə yerində olmalıdır da, nəyə görə yüyülüb mağazaya deyil? Göz yumurlar da, bəs mən ona görə bütün etiraz edirəm. Göz yumurlar ki, hə, neyiniyək, olmayıb. Amma şahid qismində olan deyir ki, Ozalın əlində biri deyib 2 bıçaq, biri deyib 1 bıçaq, biri də yazıb ki, 4 bıçaq. Yaxşı, mən deyirəm 10 bıçaq. O 10 bıçağın üstündə, birinin üstündə mənim oğlumun əlizi varmı? Hə? Ehtimal varmı ki, o mağaza sahibi prokuror rüşvət verib bunu ispatlayıb? Yox, mən inanmıram o mağazinin yiyəsi rüşvət versin. Çünki o mağazinin yiyəsi eləməyib. O obyektin yiyəsinin yeznəsi olub, orada xülüqanlıq məndən məşğul olan adam. Onun yeznəsi olduğuna görə və İsmail də qonşu olduğuna görə, ona görə bu işin üstünü bağlayırlar və Elcün deyir ki, mənim dayım prokurora tapşırıb. Elcün, buradan üzümü tuturam, sənin dayın kimdir? Mənə telefonda sən dedin ki, Vedili Əhməd. Vedili Əhmədim mən yaxşı tanıyıram, mən də Vediliyəm. Mən də Ermənistanlı Vediliyəm. Sən cəmatın adını hallandırma, yalan danışma. Mən inanmıram o kişi bu işə təzik göstərir. Əgər təzik göstərirsə, gəlsin, çıxsın. Vicdanı varsa vicdanla yaxınlaşsın bu işə. Vedili Əhməd, nə işə? Mənim uşağım, bilmirəm. Mənim uşağım. Onu, o adamı qəsdən vurmuyub. Amma yenə də mənim vicdanım qəbul eləmir. Mən burada indi xəstə yatan, özünü 10 ildir doğrayan,
kəmağıllıq olan, impesinlik, debillik xəstəsi olan uşağımın əlilliyini alıb, aparıb rəhmətə gedənin yoldaşına verirəm ki, ala bunu vercinə iki uşağına. Maaşı, bu mənim, bəli, pensiyası. Əlilliyini, pensiyasını. Bu mənim qadınlıq vicdanım. O da İsmail Elgün, sizin kişilik vicdanınız. Kişi kimi çıxdı, deyincə ki, mənim əlizim olub bıçaqda, ona görə yudutmuşuq. Hadisə yerini niyə yumusunuz? Bəs müstəntiq demir ki, bıçaqda əlizi niyə yoxdur, nəyə görə, haradadır? Müstəntiq mənim gözümün qabağında götürdü bıçaqları. Mən özüm mağazində olanda gördüm ki, mağazində bütün kameralar işləyir. Kameraları gözümlə həmişə getdiyim mağazindir mənim. Mağazində bütün kameralar işləyir. Bu kameralar nəcə oldu? Bu kameralar hara uçdu? Bu kameraları kim sildirib? Əlbəttə ki, Elcünün qaynatası, yəqin ki, tanımıram. Qaynatası özü dediyinə görə Cəlil. Elcünün öz səslərini təqdim eləmişəm ki, orada deyir ki, məni buraxın, ozalı buraxın, məni tutun, bütün səhvlər məndədir. Elcünün bütün səhvlər, etiraz elədiyi səslərin hamısını rəsmi şəkildə müstəntiqə təqdim eləmişəm. Hanı bu səslər? Nəinki o uşaq? Mənim uşağımı demişəm, bir də deyirəm. Mənim uşağımın başına burada bir dənə tuş əskiyi olsa, yazılı şəkildə də yazmışam kimlər cavab verəcək və ən başda da Pərvanə xanımın bacısı Cəmilə və onun əri cavab verəcək. Mənim uşağımın başından bir dənə burada tuş əskiyi olarsa, mən çox xahiş edirəm. Mən bir də onu xahiş edirəm ki, Səhiyyə Nazirindən, ekspertlərindən, komissiyasından xahiş edirəm ki, gəlsinlər mənim uşağımı soyundursunlar, mənim uşağımın gününə baxsınlar, mənim uşağımın diaqnozuna baxsınlar və mənim uşağıma düzgün rəy versinlər. Bu şey, prokurorluqdan da xahiş edirəm ki, göstəriş versinlər, mənim uşağımın maddəsini düzgün versinlər. 2016-cı ildə kimsə yüngül xəsarət edib və həmin yüngül xəsarət alana cinayət işinin indiki şeylərini, hərəkətlərini göstərmirlər. Bıçaqları göstərmirlər. Mən anayam, mən gedib ondan qərar istəyirəm. Mən anaya qərarı tanış eləmir. Amma küsədən keçmiş birinə rəhmətə gedən şəkilini göstərir, bıçaqların izini göstərir. Həmin müstəntiqlər işdən çıxsın. Nəinki işi dəyişilsin, yox işdən çıxarılsın. Və mən üzümü tuturam, Elçin müəllim, eşit sözümü. Mən xahiş edəcəm, ərizə şəklində rəsmi də deyəcəm. Mənim özüm gəlib o ərizəni yazmamış, xahiş edirəm Ozal Əliyevin işini apar özün əlindən Rəhim müəllimə təhvil verdin ki, bu işə mən baxmıram. Çünki sən o birisi şahidləri də qorxudacaqsan, deyəcəksən ki, məhkəmədə belə eləyəcəklər, belə eləyəcək. Mənim uşağım işinə qərəzli baxırsınız. Niyə, nəyə görə? Mən Rəhim müəllimdən də şikayətim yoxdur. Mənim ona böyük də hörmətim var. Xahiş edirəm, Səhiyyə Nazirliyi, prokurorluğu. Düzgün rəy, düzgün maddə, düzgün də şey versinlər, qərar versinlər. Xahiş edirəm.